etmişsiniz. Bilirsiniz ki uzun müddətdir ki kanala video qoymurdum. Bunun tək səbəbi var idi. Həm həvəsim yox idi, həm niyə həvəsim yox idi? Çünki həm də universitetə hazırlaşırdım, həm dərslərlə bu bir arada gəldikdə artıq mən çox çətinlik çəkirdim. Həm video çəkmək üçün, həm dərslərə hazırlaşmaq üçün, həm də bəzi problemlər olurdu. Yəni universitetə hazırlaşan abituriyentin həyatında problemlər hər zaman olur da, bilirsiniz. Yəni, vaxtım çox az olurdu, hər ikisindən də maraqlana bilməyəcəyim üçün YouTube-u biraz vaxt verib, sonra davam etmək üçün dayandırdım. Ki, bu doğru bir seçim idi, hələ də düşünürəm. YouTube-u bıraxandan sonra dərslərimə davam elədim, yəni, bıraxmadım. Sadəcə bir neçə aylıq ara verdim ki, bu bir ilə yaxın oldu dərslərimə görə. Yenə deyirəm, 11-ci sinif idim, amma bitirdim hal-hazırda. Məktəbi bitirmişəm, birinci kursam, amma Azərbaycanda oxumuram, adım xaricdə gedir, Türkiyədə gedir, oranın universitetinə girdim. Hal-hazırda da bugün dedim ki, boş vaxtım var, işə də getməmişəm, YouTube-a video çəkim. Hə, həyatımda böyük dəyişikliklər oldu, məsələn, universitetə girəndən sonra. Universitetə girəndən sonra həyatımda böyük dəyişikliklər oldu, onlardan biri mən işləyirəm hal-hazırda, çünki xaricə gedəcəm. Ki, öz büdcəmlə gedəcəm, öz istəyimlə, yəni bu qərarı mən özüm aldım, yəni özüm istədim ki, öz ayağım üstündə özüm dura bilim. Yəni, mən 18 yaşımı keçmişəmsə, mən özüm öz ayağım üstündə dura bilərəm ki, belə fikirləşdim. Ki, bu çətindir, şu an mən yaşam standartlarımın orta səviyyəsindəyəm, əvvəl məsələn belə deyildi. Çünki hal-hazırda qərarlarımı özüm verirəm, hal-hazırda necə deyim, pis və yaxşı çox şey olur həyatımda. Amma bunların hamısı mənim öz verdiyim qərar nəticəsində olur da. Yəni, bu məni həm sevindirir, bir o qədər də çətinliyə salır, söz yox. Amma həmişə bu vaxta kimi, yəni universitet vaxtında da, YouTube qərarlarımın da həmişə hər qərarımın arxasında valideynim dayanıb, yəni anam dayanıb, həmişə dəstək olub mənə, sağ olsun. İnşallah gələn il. Gələn il deyil də, yəni bu yaydan sonra, bu yazdan sonra inşallah Türkiyə gedirəm. Universitetin ilk günündə, yəni ora gedəcəyim həyəcanı falan hamısını video çəkəcəm, yəni inşallah. Amma ona kimi başqa videolarımız olacaq. İstəyirəm ki, kanalda daimi videolarım olsun. Uzun müddətdə video qoymuram axı. İstəyirəm ki, kanal yenidən dirçəlsin, yaxşı olsun. Görək inşallah nə olur. Yəni, bunu qısa danışmaq istədim ki, mən bu neçə ay ərzində neynəmişəm, niyə belə olur. Bugün isə günlük vlogumuza davam edək. I've got some feelings that I've kept inside. Tell me your reason. Düşünürəm, karantinada bilirsiniz, bayrə çıxmaq olmur, bu videomuz da belə evdə alındı. Düşünürəm ki, bəyənmişsiniz videomu. Videonun ya başında, ya sonunda il ərzində mənim, necə deyim, depresiyonu keçməyinə baxmayaraq xoş günlərim də çox oldu, əyləncəli günlərim, xoşbəxt günlərim. Hansı ki, o günlərdən olan videoları da paylaşacağım sizlə. Amma bir-iki dənəsini belə baxarsınız. Ya videonun sonunda və yaxud da başlanğıcında paylaşacağım, bilmirəm, hələ qərar verməmişəm. Yəqin ki, harada paylaşsam, videoda deyərəm. Videomu bəyəndinizsə, kanalıma abunə olmağı, şərh bölməsində fikir bildirməyi, videomu bəyənməyi unutmayın. Hələlik. I've got some